Bu ilki Maliyyə və İnvestisiya Forumunun istiqaməti rəqəmsal biznes trendlər, maliyyə və investisiya sahəsində rəqəmsal texnologiyaların tətbiqi və bu istiqamətdə olan mövzuların müzakirəsi əsas istiqamət kimi götürülmüşdür. Bildiyiniz kimi, iqtisadiyyatın bir çox sahələrində rəqəmsal texnologiyaların tətbiqi geniş vüsət almışdır. Maliyyə və investisiya sahəsində də rəqəmsal texnologiyaların inkişafı bir çox sahələrdə işləyiş formasını dəyişməkdədir. Bu, bankların, sığorta təşkilatlarının, investisiya firmalarının iş formasını, biznes proseslərini rəqəmsal texnologiyaların, son illər geniş vüsət alan blockchain texnologiyalarının, digital valyutaların meydana gəlməsi əhəmiyyətli təsirini göstərmişdir. Biz də Maliyyə və İnvestisiya Forumunda rəqəmsal texnologiyalar, rəqəmsal biznes trendləri əsas götürərək bu ilki forumumuzun belə mövzusunu, ana istiqamətini bu istiqamətdə müəyyənləşdirmişik. Bu il Maliyyə İnvestisiya Forumunda speaker qismində kimlər iştirak edəcək? Maliyyə və İnvestisiya Forumunda Azərbaycanın öndə gedən holdinglərinin, bankların, sığorta təşkilatlarının, investisiya şirkətlərinin, konsalting şirkətlərinin, rəhbər şəxslərinin iştirakı ilə speaker paneli formalaşdırmışıq və ümid edirik ki, forumda iştirak edən hər bir şəxs üçün speakerlərlə tanışdığı imkanları, maraqlı mövzuların, biznes trendlərinin, maliyyə investisiya sahəsinə aid olan trend mövzuların müzakirəsinin şahidi olacaqsınız. Nəzərə alsaq ki, Azərbaycanda istər korporativ sahədə, istər dövlət orqanları sahəsində rəqəmsallaşmanın intensiv olan bir dövrdə bu sahə həm bu sahə ilə məşğul olan maliyyəçilər üçün, dövlət orqanları üçün, biznes subyektləri üçün maraqlı olacağını düşünürük. Bu ilki forumda sahibkarlar, bu sahədə məşğul olan menecerlər, mütəxəssislər və bu sahəyə marağı olan bütün insanları öz forumumuzda görmək bizim üçün çox şad olardı. Ümumiyyətlə, forum bütöv bir gün ərzində keçiriləcək 3 paneldən ibarət olacaq. Birinci, maliyyələşmə strategiyası, investisiya strategiyaları və vergi siyasəti və müasibat uçotu panelindən ibarət olacaqdır. Dəyərli həmkarlar, keçən ilin may ayında bildiyiniz kimi Azərbaycanın ilk maliyyə və investisiya forumu keçirildi. Bu ildə 5 may 2018-ci il tarixdə Pullman Oteldə 2-ci maliyyə və investisiya forumu keçiriləcək. Keçən il bizim forumda 200 ədəd şirkətdən təxminən 420 nəfər iştirak etmişdirsə, bu il gözləntilərimiz daha yüksəkdir. Belə ki, bu il 300 üzərində şirkətdən təxminən 500-dən çox mütəxəssisin iştirak etməsini gözləyirik. Hər birinizi maliyyə və investisiya forumunda iştiraka dəvət edirəm. Bu ilki forumumuzun PR və tanıtım işləri çox yüksək səviyyədə həyata keçirilib. Demək olar ki, ölkəmizdə ən tanınmış reytingli media orqanları iştirak edəcəklər. Mən də hər birinizi forumda iştirak etməyə dəvət edirəm.